Salam değerli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Qaraquzu restoranının tam yaxınında asfalt üzərində, dostlar asfalt üzərində sizin üçün 7 otaqlı evin çəkilişinə gəlmişik dəyərli dostlarımız. Bu hissəsi evimizin qarajıdır. Evimizin belə ayrı girişi də var. Asfalt yolun üstündən dostlar tam təmirli, gir yaşa evdir. Qiyməti də ki videomuzun sonunda deyəcəyik. Sizdən xahiş edirəm. Videomuzu sonradan izləyin ki, videonun sonunda qiymət deyilir. Dəyərli izləyicilərimiz, daxil oluruq həyətimizə. Həyətimiz qəşəng genişdir. Aşağı mərtəbənin otaqlarına sizi tanış eləyəcəm. Bu hissədə evin arxasıdır inşallah. Evimizin bünövrəsi beton, kəmərinə kimi hər bir şey yerindədir dostlar. Bu evimizin arxa tərəfidir. Çox gözəl, səliqəli, şirin bir evdir dostlar. Keçirik indi birinci mərtəbəyə. Girişdə belə bir mətbəxdir. İstipoldur dəyərli dostlar. İstipoldur. Burada bizim bir dənə otağımız. Qəşəng, çox gözəl. Bu hissədən dostlar daxil oluruq. Qaraj hissəsidir. Gördüyünüz kimi qarajımızdır. Və aşağı mərtəbədəki sanuzelimizdir. Evet. Sanuzelimizdir. İndi qalxaq ikinci mərtəbəsi ilə sizi tanış edeyim. Ətraf yaşayışdır. Girişdə belə bir koridorumuzdur, dəyərli izləyicilərimiz. İlk olaraq sizi otaqlarla tanış edeyim, yataq otaqlarına. Burada bir yataq otağımızdır. Bu bizim ikinci yataq otağımızdır. Bu hissə də bizim sanuzelimizdir. Təbii ki, ev yəsi tərəfindən aksesuarlar qoyulub verilir. Burada bizim üçüncü desk otağımızdır, uşaq otağıdır dəyərli dostlar. Burada da bizim mətbəximizdir. İndi keçirik evimizin qonaq otağına. Dəyərli dostlarımız, qonaq otağımız da qəşəng genişdir. Tam təmirlidir, zövqə görə təmir olunubdur. Dəyərli izləyicilərimiz, evimizin tikilişinə söz yoxdur. Keyfiyyəti çox gözəl, sağlam tikilmiş bir evdir. Qiymət 93 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.